Mehmet'e de söyleyeyim. Aradan uzun müddet geçti. Yemek. Bizim o vakti kestiğimiz çörek, hava çöreği olur ki bilmem gelmişti buraya. Biz Ali hakkında çok danışabiliriz. Allah Ali'ye rahmet eylesin. Ali Talıbov'un zahmeti çok olur. Biz onun hakkında gece, gündüz de danıştık. Vallahi o deri kitaba sığmaz. Ali güzel kardeş olur, güzel insan olur. Ali ölmüyor. Ali bizim kalbimizde hemşe yaşıyor. Biz ama her gün ölürük, dirilirik. Ama Ali hemşe yaşıyor. Allah Teala Ali'nin balasının canını sağ eylesin, anasının canını sağ eylesin, yoldaşının canını sağ eylesin. Hayatta ne arzu eləyirik de özümüz için, hemen arzuları Ali'nin evlatlarına, balalarına, bütün nesline ki şehitler ölmür. Allah cem şehitlere rahmet eylesin. Amin. Yazı versin. Büyüklerim buraya gelmenin sebebi, esas sebebinden biri de, esas sebep. Bizim kardeşimiz Ali Talıbov'un yada salmaktı ve 27 yıl sonra ben bizim rehberlik karşısında mesele kaldırdım ki aldım el şehitlerinin hamısı devlet tarafından sözü medalla takdim olunmalıydı. Çok sağ olsunlar devletimizle, rehberlerimizle. Bu benim bu teşebbüsümü alkışladılar. Ve bana dediler ki, rayon teşkilatının sədri kimi bu işi Alcabed'de ben yerine getireyim. Ve bugünlerin buraya gelmek bizim tek borcumuz değil. O cümleden biz kardeşimizi bir daha yanımıza sağlık, Ali Talıbov'u. Biz açık diyelim ki, ben biraz şehit ailelerin çok yere gitmişim, medal təqdim eləmişim de. Ama bugünkü o içeri daxilde olan mende heyecan tamam başka cürədir. Ben şahsen özümden danışam, Vahid de olub orada, Abbas olub orada. Biz ilk günden şehidimiz Ali Talıbov'la bir yerde olmuşuz. 8 adıma bir hafta matımız olanlar da olmuşuz. Bir açıklama da verim ki, biz gelirdik Ağdam'a, Ağdam bazarında bir tane Karaca adlı bir kız vardı, Karaca, adı Karaca, Kutkali vardı. Gelip 30 kapıya avtomat patronunu alırdık. 30 kapıya bize satırdılar onu. Gelirdik mesela gelirdik Ermeni'yle vuruşurduk. Hemen dövrden Ali bizimle beraber olur. Bir gün de kalbimizde yaşayırlar, şehidimiz Ali. Ben düzü ona o sözü diyende biraz ağır geldi. Neye göre? Çünkü ben öz doğma kardeşimi bitirmiş. Yani ben özümü şehit kardeşi hesap ediyorum. Ve bu benim borcumdur. Ve bir yakında da bildim ki şehidimizin oğlu Hüseyin Ağzıbeldi Aşat Kisali Daire Seçkemişesinden öz namziyatını ileri veriyor. Bir kere açtım ki o öz atasını belki de yakış tanımış. Ama biz onu çok güzel tanıyoruz. Yani ata gibi tanıyırsan ama onun kehramanlığı var ya da çok güzel malumatın olmadı da onu biliyor ki büyüğün Ağzıbedi'nin yaşamasında yani Ermeniler işgal olmamasında Ağzıbedi dövüşçüler o cümlenin Talıbov Ali'nin çok büyük zahmet olur. Evet. Bak biz burada öz evimizde yaşamamızı, kaşkın değiliyiz, mecbur köşkün değiliyiz. Ve benim arşivimden çıkan bu şekil. Burada menem Kurtuluş Batalyonu'ndu. Askerleridir. Rahmetli şehidimiz kardeşimiz Talıbov Ali'dir. Selam vatandır. Allah rahmet eylesin. Ondan sonra Seyit Fazıl var üstünü kendinde. O da komandir olur. Bana icazı verirsiniz. Ben de bu yadigar şekli, bizim deputatlara namzedimiz, Hüseyin Talıbov'a təqdim edeyim, oğluna təqdim edeyim.
Allah oğullar razı olsun. Amin. Amin. Gelin gençler, hemşehir razı olsun. Gel içeri. Şehidin ne olursun? Sen hemşehir razı olmalısın. Ben. Atan kimi kaçırmalısın. Olmanı arzu ederim sana. Buyur, bu size yadigar olsun benden ya. Komandir kimi yadigar olsun. Bunlar da Hamza, tanış şeylere bizim yana polkovnik Asr Avza Bedri diye tezi geldi ki bizim cemiyette inşallah fikrimiz de onun sedir mabiniydi. İnşallah. İmran dövüşçü kardeşimizdi. Vahit Hamza'nın dövüş kardeşlerimizdi. Faik'ti, Zahid'ti. Hamza dövüş kardeşlerimizden. Bir daha Allah her kardeşimize rahmet eylesin. Ve bilgen, biz ne kadar yaşayırız, ben Allah güzel bir söz dedi, biz o şehit oldu, öz arzusuna çattı. Ama o şehitliği bize kısmet olmadı. Ben de çok isterdim ki, diri diri şehit olmaktansa, her kardeşimiz gibi şehit olma daha güzel. Onlar bizim başımızın tacıdır. Allah bütün şehitlerden rahmet eylesin. Ve bizim yanımızda sen de Avza Bedir'in iş şahidi. Ben, Avza Bedir'in iş şahidi. Bana icazı verirseniz, yolbaşta yanın ki, ben dövüş kardeşlerimi icazı verirler, komandir kimi. Bu medalı, şahidimizin hayat yoldaşı, ona takdim ederim. Bak, Vaydman, buyurun siz danışın. Buyurun, çekin bana. Ben de hemen bak bu günleri çok şadam ki Ali Talibov'un evinde eleşmişim. Ali Talibov bizimle bir yerde ruhumuzda yaşayıp Ali Talibov bu bizim odan esker ve gazi dostları bu günleri yığışıp hayatı boyu onu mutlayacağız. Maşallah onun oğlu Hüseyin'i ben de tebrik edelim. 82 sahibi seçkiden daireden deputatlığa namzet verip şehidin oğlunu hemşe desteklemeliyiz. Onunla beraber hiç kimin xətrinə dəyməsin. Bəzi yoldaşlar eşidərsə inciməsin. Ağzəbədimizdən iki nəfər gənc yenə də deputatlığa namizəd verir. Biz onları da təbrik edirik. Qoy eşitsinlər. Biz seçim eləmirik heç vaxtda. Seçimimizi xalq eləyəcəkdir. Əli Talibovun 87-88-ci ildə Azərbaycan Respublikasının demokratiya yolunda canından keçdiyini də bilirik, fədakarlığını da görmüşük. Səhv eləmirəsə Hüseyin hərə balacıydı, biz bu həyətdə yadımdadır, navesinin altında oturmuşduq, babası da sağ idi səhv eləmirəmsə. Sonralar illər keçdi, Hüseyinin hərbi xidmətə yola salmağında yenə o yoldaşlar burada yoxdur. Qazamaqda olanların Allah qıfırlarını açsın, rəhmətə gedənlərin qarşısında baş əyirik. Tovhid müəllimdən həmişə biz razılıq edirik ki, bu tədbirlərdə, o yeni neçəndə dəfədir, bizim üçün xoş təsərrüfatlar bağışlayır. Biz Əli Talibovun haqqında çox geniş sözlər dəyərdərik. Sözdən tutmuş, insanları meydana toplamaqdan tutmuş, əmrallara şücaətlərindən tutmuş, ağlara tərəf istiqamətindən tutmuş, quş tüfəngindən tutmuş, sapandından tutmuş, daşından tutmuş, biz Talibovərini çox yaxşı tanıyır. Onun zülümlərini də görmüşük, həbslərini də görmüşük. Əli Talibov yaşayır, bu qazi qardaşlarımız, komandirlərimizin yanında biz həməşə şəhidimizə, yenə də bəyat dedim ki, baş əyirik qarşısında burada oturan qazilərimizin, Allah-u Teala hamısının canı sağ eləsinlər ki, doğru mədən başda olmadan biz bugün şəhidimizi çay stolunda yenə yad edirik, yenə yad edirik bu həyatda olmasaq da, kənarda olsaq da şəhidimiz həməşə bizim qəlbimizdədir, Əli Talibov heç kimi unutmayır. Yani biz həməşə bir-birimizin ünsiyyətlə yaratmağına əlavə yenidən Tohmənin bir gözəl birlik təşəbbüsləri buyurdu. Özü burada olmayan, istənilən döyütçü Ağzəfədili qardaşlarımızın qəlbi ürəyi buradadır. Qoy hamısı eşitsin. Biz bu yola addım atmışıqsa, hər birinin adından addım atmışıq. Şəhidlərimiz hamının şəhididir. Ağzəfədini şəhididir. Siz bu günləri qürür duyun ki, siz Əli Talibovun olsun. Biz sizinlə təşəbbüsləriniz. Çok sağ olun. Çok sağ olun. Çok sağ olun. Buyur canım.
Allah şəhidimizə rəhmət edəsin, evlatlarına, can sağlığı ailəsinə fəxrimizdir. Çünki Əli Talıbov mənim ilk komandirim olub, Əmrallah kəndinə gedəndə onun təşəbbüsü ilə, onun yaratdığı şəraitlə mən Əmrallah kəndinə ilk dəfə Əli Talıbovun göstərişi ilə getmişəm. Yağış göydən sel yağan kimi güllə üstümüzə yağırdı 91-ci ildə. O gecə bizi 2 saatdan bir, 1 saatdan bir kəndi quru-qurub yoxluyurdu Seyid Fazıl ilə hər ikisi. Bizi bax belə nətər deyim, öz doğma balası kimi qoruyurdu. Onda mən gənc idim, mənim yaşım laf cavan idi. Aradan bir iki ay keçəndən sonra Cəfarov Tofiq bizə komandir təyin olundu. Tofiq Rafiq. Rafiq. Cəfarov Rafiq. İkisi nədir? Hərbi polisin rəisi. Tofiq Rafiq. Hərbi polisin rəisi sonradan oldu. Bizə Əmrallah kəndində gecə yağış yağır möhkəm. Dedilər ki, hay düşdülər ki, bir papaqlı, yasaqlı, qılışlı bir kişi gəldi. Saqqallı. Gəlməli. Gəlməli. Əli Talıbov həmin vaxtda ki, bu günlə komandirimiz Cəfarov Tofiqdir. Bizim ondan çox çox geniş döyüşlərimiz olub, bizə göstərişlər verib, bilmədiklərimizi bizə öyrədib. O bizdən biraz qabaq getmişdi, həm də yaşdan bizdən böyük idi. Çox geniş. Hətta ermənilərə böyük qorxu səsi salmışdı. Əlinin adı. Çox böyük. Xocavənd, keçmiş Xocavənd rayonu, Martönü rayonu. Onda Əli Talıbovun adı gələndə ermənilər səngərdə titriyirdi. O dərəcədə ermənilərə səs salmışdı. Onun gənc vaxtı, pəhlivan vaxtı. Mən onun hamısını görmüşəm. Çox, çox böyük, böyük, geniş döyüşlərdən keçmişik. İnşallah zaman gələr, güclü, qüdrətli dövlətimiz var, yaxşı əsgərləri var, varlı, hallı, nefti var. Bu nefti olan dövlətlər də həmişə güclü silahı olur. İnşallah zaman gələr, bir zərbiyə həmin torpaqları alarıq, orada gedib Əli Talıbovun bizə qoyduğu səngərlər, düzəltdiyi səngərlər yəqin ki, bu dəqiqə durur. Orada yad edəyərik, komandirimiz də olmaq şərti ilə. Sizə də uğurlar arzuluyuram. Deputatımız olasan, fəxrlisən. Dövlətimizin keşiyində duran bir o gənc bir kadrsan. Komandir salamını verir, hesab edin, bir iki dəqiqə bizə gedirdik, müəyyən işlər səbəbində. Allah bütün şəhidlərimizə rəhmət edir. Şəhidlərimizin dövlətimizin sağlığında, millətimizin sağlığında, şəhidlərin qanı uğrunda günkü günümüz müstəqillik qazanmışıq, geçmişik müstəmləkə oldu hökumətindən sonra. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Dövlətimiz hər bir zaman şəhidlərin, şəhidlərinin yanındadır, millətimiz o cümlədə. Cənab Prezidentimiz müəyyən vaxtlar keçəndən sonra bugünkü günə hər bir şəhid ailəsinə qoyulmuş əməllər olunur. Əllərindən gələni edirlər. O cümlədən biz millətində qoyduğu üçün həmin o şəhid olmuş qardaşların anılmasını yaddan çıxılması üçün gələcək nəsillər necə lazımdır. Biz bunu təmsil edəməliyik. Biz boyuyuruz. Sizi də bir daha təbrik edirik. Mamurun gəlin qardaşımız istəyirsin. Biz də bizə çox danışıqlar. Allah yolunda uğurlar eləsin. Hər birimiz şad olur ki, bizim şəhid övladı bugünkü günə doğrudan fəxridir. Təmsiləmək üçün bəli, mən Facebook saytlarında hamısı paylaşıraq yazırıq. O gün qardaş Ölkanı mərhəmət edim ki, o vaxtlarım haqqa sabahlıq mən doğru mərhəmət edim. Sadəcə mən biraz çətini çəkirəm onu. Bütün bu millətin fəxirləri, o millət məclisdə sizin kimi layiqli oğullar olmalı bizim üçün başlıca var. Təbrik edirik sizi, hər bir yoldaşlardan, vətəndaşlardan da xahiş edirik ki, hər bir nömrəliyyət edirik ki, səs vermədə sizə bir dəstək var. Mən sizə bir söz deyim, Cənab mənim bağışlasam da. Sənin 91-ci, 92-ci ildə rəhməti ilə biz oturduranda çay içirdik. Şimdi bugünkü günü biz ağımıza gelmezdi ki Əli Talıbov olur, deputatlara namizəd olacaq, biz gələcəyik bura, anım günündə, onu da yad edəcəyik, təbrik edəcəyik. Bizi nə var? Mən sizə bir şey arz edirəm. Atazan adına ay, layiq, övlad kimi böyümüsünüz artık, demeyim olmaz ki verildi. Ama milletinize, halkınıza, devletinize hizmet etmeye arzu veririm size. İnşallah.
Çünkü bizim için en değerli şey bizim devletimiz, milletimiz. Ve biz de istiyoruz ki Milli Meclis'te gençler olsun. Devletini, milletini, halkını seven gençler olsun. Bu bizim gazilerin arzusudur. Ve tezlikle Ali Barış Komandan'ın emriyle ne bakıyorsa biz koca olsak da ev yok, patron da şey. Ne olur. Vallahi ona da razıyım, Allah onu olsun. Peki bu beladan bir defalı bu halk, millet kusarsın. Ermeni faşistinden bizim canımız kusarsın. Faşistlerin canımız kusarsın. Uğurla bir daha arzu veriyorum sana. Buyur canım, bağışla sen. İnşallah bağışla. Sözsüzünde bir sizlere bağışla. Buyur canım. Sizlerle sözlerinden beri. Mənim için de büyük fəxirdir ki, bugünlerim bu tədbirdə iştirak edirəm. Ümumiyyətlə, vətənpərvərliyin ali məqamı şəhidlikdir. Yəni, o ucalığa, o səviyyə çatmaq üçün heç kim doğulanda bilmir ki, gələcəkdə nə olacaq, necə olacaq. Amma igidlik, deyir, anadan doğulanda olur. Yəni, bugünlərim bu bir nümunədir. Mən bəyək küçəyə girəndə, adını oxuyanda bu, o deməkdir ki, insan ömrü adətən 100 ilə nizamlanır. Amma görün, tarix gedəcək, neçə yüz illər bu küçənin adı daim şəhidimizin adına qalacaq. Bu, o deməkdir ki, gənc nəsilə ötürüləcəkdir. Bunun üçün daha təbliğata ehtiyac yoxdur, hansısa bir ədəbiyyata, kitaba ehtiyac yoxdur. Bu küçənin adını daşımaq bunun bariz nümunəsidir. Biz müsəlmanlıq hər birimiz deyək, müəyyən yaşa çatandan sonra deyirik ki, ibadət etmək lazımdır, Allaha inanmaq lazımdır və s. və ilaxır. Mən inanmıram ki, kimsə kiməsə deyəndə deyir, sənə şərəfli ölüm arzulayıram. Təbii ki, bayaq qeyd olundu, biz şahidik, şəhidlərin şahidi olmuşuq. Yəni, onlardan bir yerdə döyüşmüşük. Mən özümü deyirəm, yəcə də yəqin digər yoldaşlar da mənlə razıdır. Dövlət bayrağına kəfən kimi bürünüb qəbrə qoymaq yəqin ki, hər bir insanın arzusudur. Yəcə də mənim. Yəni, bu günlər mənim üçün də böyük fəxirdir ki, burada bu tədbirdə iştirak edirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. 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 Sizə də tutduğunuz yolda uğurlar arz edirəm. Sağ olun. İmam, buyurun. Mən Əli Talib olan adilə şəxsən fəxr edirəm. Sizin özünüzlə də fəxr edirəm. Eşidəndə ki, siz atanıza layiq bir oğul olaraq Milli Məclisə deputat namizədliyini vermişsiniz. Rahat mənim bilir ki, mən nə qədər sevindim. Elə iş paylaşandıqda mən oldum ki, həqiqətən dəstəkləmək lazımdır. O şəhidimizin oğlu bizim Ağdabədini təmsil edirsin Milli Məclisdə. O ana da başı olsun ki, sizin kimi oğlu var. Sağ ol. Biz fəxr edirik səndən. Allah sənə tutduğun yolda kömək olsun. Sən seçsin cənən Milli Məclisə. Biz Ağdabədilər, sən həmişə o yüksək kürsünü görmək istəyirik. İnşallah. Allah Teala rəhmət eləsin. Atan heç birimizin qəlbimizdən silinmir, silinməyəcək, nə qədər yaşayırıq. Biz fəxr edirik. Allah Teala rəhmət eləsin. Şəhidlik zirvəsi ən yüksək zirvədir. Sən fəxr edək ki, elə bir kişinin olsan. Elədir, Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Mən bircə şey bilirəm ki, biz heç uduzmamışıq. Ağcabədi batalyonu, Rafiq müəllimin batalyonu, yeganə Qarabağın torpağı biz əmrallar, Qarabağın, biz onu azad eləmişik. Həmən əlinin əməliyyatından. Bilmirəm, Rafiq müəllim yadırdadır, yadırdadır. Tank işləmirdi. Gecə traktorların, kurşitlərin çağırdıq. O əmrallının böyründə traktoru bax belə sürük gecə tarıldığı kurşitlərsin. Əli də öyle güya tankdır. Bax o adnan gecə təhərrə kimi biz əmralları elə qorumuşuq. Əlinin ruhu şad olsun. Biz həqiqətən döyüşmüşük. Biz bilmirdik ki, biz akadda bir de 94'te çatdı, Rav Məlim. Biz Rus ordusundan döyüşürük. Şəxsən biz ona kimi bilmirdik. Biz tankın qabağına dimdik gedirdik. Bizdə uşaqlar hamısı, onlar hamısı qəhrəmandı. Allah kəmi şəhidlərimizə rəhmət eləsin. Yerdə qalan valideynlərə can sağlığı versin.
böyle güzel elinin hayat yoldaşı, Allah ona uzun ömür, nebe hoşbahtlığı, can sağlığı versin. Böyle anaların elinden öpürük. Böyle analara can sağlığı arz ediyoruz. Böyle anaları Allah bizim hiç hakkımızın üstünden esir eylemesin. Ölenlerinkine de Allah rahmet eylesin. Yerde kalanlara da can sağlığı versin. Elinin de ruhu şad olsun. Kardeş birden de böyle der. Hərbi hissələrə gedəyin, orada təşkil edəyin, səs vermək üçün. Hərbi hissə komandirləri, soldatlara təlif eləsin ki, bizim belə əsgərimiz var. Biz gedib orada, burada elədiyimizi, bir hərbi hissəyə getsək 161-ə. Nə qədər orada bizim soldatımız var, əlinin soldatı var. Yeganə torpaqdır ki, biz onu qorumuşuq. Cənab prezident də dedi ki, yeganə torpaqdır. Bizim yanımıza prezidentimiz gəlib, bizlə görüşüb. Şəxsən biz heç anabamla fəxr eləmirdik ki, Ulu önlərimiz, 94-cü ildə biz həməşə torpaq haqqında fikirləşmişik. Biz pul fikirləşməmişik, əməllim, bizə pul müşoqla gəlirdi, torbanla. O pulu almırdı, rüşvət olmam sənə deyim, mən düzün deyirim. O pulu Fahit müəllim yadında uşaqların ən zadına verdi ki, bunu böl, nə düşürsə ondan bizim də payımızı ver, bizim aləmizdəki. Biz pul üçün döyüşməmişik, nə Əli, nə Abbas, nə Rafiq, nə bu kişi. Biz vətən üçün döyüşmüşük. Allah kəlla gənə deyirəm. Rəhmət eləsin. Biz hər gün ölürük. Biz hər çayı qabağımıza qoyanda o şəhidlər hamısı bizim bir gözümüz. Biz gecəni düzgün yata bilmirik. İnan, mən gecəni düzgün yata bilmirəm. Ki, ki yuxuma gəlir o uşaqlar. Mən onları rəhmətim görmüşdüm. Kürəyində gizlənə bilərdik. Amma Allah hamısı dünyasında yaşamamı bizim qəlbimizdə yaşayır. Sağ olun. Sağ olun. Buyurun. Çok ağamızı çok da saklıyoruz. Allah rahmet eylesin. Şehidimize, Allah sizin de şehidin sizin de sizin yani, ben de bir defa yoldaşımı her zaman geçiririm, büyümüş yüzünde bir sorurum, her bir yerden de fikir açarım, dostlarım yani. Allah'ım sana. Amin. Sözde meclisi buyurun. Ben de deyirəm, aldığımı düşünürüm, şəhidimizə rəhmət olsun, Zahra qardaş, bu yolunda uğurlar diləyirəm, anamıza da səbir diləyirəm, Allah sağ dəyməsin ona, deyə oğul böyütürsən. Oğul yoldaşıdır. Yoldaşıdır. Bu oğulun, oğul böyütürsən, büyüncü gündə xalqımıza bir tatlığa namizə deyir ki, Allah səhər edir, yolunda həmişə sağ yardımcısı olsun, biz de sənin ata, dəfə yoldaşları kimi biz həmişə sağ dayağıq, sənin həmişə yanındayıq, sağ dəstəyik. Allah şəhidimizə qəni-qəni rəhmət edəsin. Anamıza da səbir edir, anamıza da can sağlığı. Sağ ol. Bu medal Qarabağ uğrunda döyüşən oğlandan da verir, şəhidləri bir şey. Hələ ki şəhidlərimizi ilkin verdik. Müzəli benim bunu Əli Talıbov şəhidimiz, Əli Talıbovun həyat yoldaşına təqdim edək. Biz qardaşlar adından, bizim dövlətimiz adından, ondan sonra bizim təşkilat adından ucundan verir, can sağlaşı verir. Hanım, icazə versiniz, əlinə verin. Komandan, medalı asaq. Buyur. Əlici verin, buyur. Sən kömək edin. Kitab səsini tutaq. Siz bu, Əli Talıbov buna halal, ona daha yüksək medallar da olur. İnşallah gələcəkdə. Əli nə olar, qoy oğlu Talıbov, əlbi nədir ki? Allah qəbrinin nur içində elə. Amin. Allah səhəm şəhəm. Bizim hər birimizin borcudur ki, elə insanları, elə şəxsiyyətləri anaq, yaddan çıxarmayaq, bizim müqəddəs borcumuzdur. Onda bu, onun vəsiqəsində oğluna təqdim edirik. Bəli, alqışlayıram. Sağ olun.
Bir daha Allah şehidimize rahmet eylesin. Ali kardeşimiz bizim başımızın tacıdır. Siz de bizim bacımız. Biz annem ve biz sizi ailen. Ve sizi bacımız hesap edemişiz. Yine de bacımızın. Biz hesap edemişiz. Yavdan çıkartıyoruz. Şehidimizden ne söylüyoruz. Allah rahmet eylesin. Allah rahmet eylesin. Sözü olan varsa bir yaşadın. Sözü. Oğluna bile buyur sen. Sözü varsa. Amin. Beş dostu evlenen olsun. Sizin kimi Mert Oğullar, ne kadar sağlıklı devlet bunlar olsun. Allah evlerinizin can sağlığı. Çok sağ olun, minnettir abi şey. Bugün dediğim bizim başınıza de siz çok sağ olun, minnettir abi. Yani şehitleri unutmuyorsunuz, her zaman yad edeceksiniz. Minnettir abi size. Yine diyelim sizin kimi Mert Oğullar, yani Birettir Oğullar ne kadar sağdır Ekmel'in dediği patronu taşıyarak. İnşallah Ali Başkan'a da hem büyüsün, her birimiz dövüş hazır. Gidip vatanımızı azad edelim, şehitlerimizin kurduğunda daha da şad olalım. Şad olur. İnşallah her bir şehidimizin kanı yerde kalmaz. Çok sağ olun, minnettarım. Her birimizi Allah ömür uzun eylesin. Yani inşallah her birimizin evine şad yanınıza gelir. İşte. Sağ olun. Sağ olun. Aferin. Buyurun. Canlı abi buradan. Ha bu bunu yediniz de misin? Ben tamam. Esas kişi burada oturur. Bir dinler misin? Tamam. Şuna yine olsun laf sıkılır. Şu anda bu kişinin bir yakışı olan. İnşallah. Canlar burada. Tamamsın. Tamam. Allah bütün şehitlerimize gönül gönül verir. Amin. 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 Kabul et. Buyurun yarım. Hüseyin de deputatla namzet ettiğimi vereyim. Görüşler zaten çok olur. Hayırlı uğurlu olsun. Allah yoluna açsın. En azı bir bazı menevi de olsa biz geldik, destek verdik. Ondan sonra danıştı, sohbet eledik. Allah döne döne rahmet eylesin. Şehidim Cahriye. Sen de uğurlarım için inanmıyorum. Allah döne döne rahmet eylesin. Ömrüm cazı versin ha. Bilmem ki senin dışlarım çoktu. Yine hamur içi çalışıyor. Ne var ben? Uğurlar dedi. Uğurlar. Uğurlar. Bize icazı versin ha. Allah rahmet eylesin. Daha komşular bulsa yetken. Allah uğurlar arzuları size büyük büyük. İnşallah yüksekliği.